Azərbaycanda insan haklarının vəziyyəti getdikcə daha dərin narahatlığa səbəb olur. Avropa Şurası təşkilatı ilə əməkdaşlıq edən şəxslərə qarşı təzyiqlər var. Sonuncu dəfə dinləmələrdən qayıdan Xədicə İsmayılova aeroportda saxlandı, sonra isə həbs olundu. Azərbaycandakı fəalların həbslərini iki qrupa ayırmaq olar. Narkotik, xuliqanlıq, cəsusluq ittihamları ilə həbs olunanlar və QHT sektorunda qanunsuzluq ittihamları ilə üzləşənlər. Mövcud durumun problemlerinden biri hüquqi özünü müdafiə mexanizminə çıxışın olmamasıdır. Jurnalistler ve hüquq müdafiəçilərinin vəkillərə çıxışlarında davamlı olarak əngəllər yaradılır. Bəzi hallarda vəkillər şahid kimi prosesə cəlb edilib, işdən uzaqlaşdırılırlar. Ya da vəkillərə təzyiq edirlər deyə, vəkillər işi aparmaqdan imtina etməyə məcbur olur. Odur ki, hüquq müdafiəçiləri və jurnalistler qanuni yolla özlərini müdafiə etməkdə məhrum olublar. Bu sadəcə boğmaq, məhdudlaşdırmaq deyil, bu qisasdır. Avropa Şurası ilə əməkdaşlıq edənlərdən alınan qisas. Jurnalist və hüquq müdafiəçilərinin Avropa Şurası ilə əməkdaşlığı və onlara hücumların arasında əlaqə açıq aydın görünür. Məhz bu yüzden bu birbaşa olarak Avropa Şurasının problemidir.